Xalq artisti Ramiz Məmmədovla vida mərasimi keçirilib. Biqaz APA'ya istinadən bildirir ki, vida mərasimi Təzəpir Mescidində baş tutub. Mərasimdə Ramiz Məmmədovun ailə üzvləri, yaxınları və sənət yoldaşları iştirak edib. Ramiz Məmmədov dəfn olunmaq üçün Yasamal qəbrəstanlığına aparılıb. Qeyd edək ki, xərçəng xəstəliyindən əziyyət çəkən Ramiz Məmmədov dünən günorta saatlarında vəfat edib. Ramiz Məmmədov 1951-ci ildə anadan olub. 1975-ci ildə İncəsənət İnstitutunun tələbəsi olan zaman musiqili komediya teatrına dəvət alıb. O, 2001-ci ildə əməkdar artist, 2013-cü ildə xalq artisti fəxri adlarına layiq görülüb. Allah rəhmət eləsin.